Aprel döyüşləri zamanı Tərtər rayonunda bir çox vətəndaşın evinə ciddi ziyan dəymişdi. Dövlət başçısı ziyanın aradan qaldırılması üçün Tərtər rayon icra hakimiyyətinə 3 milyon manat vəsait ayırmışdı. Lakin görünən odur ki, bu qədər vəsait ayrılmasına baxmayaraq bir çox vətəndaşın evi təmir olunmayıb. Tərtər rayonu Qapalı kənd sakini Bayramov Bəxşəlinin evi kimi. Bəxşəli dayı deyir ki, aylardır yazmadığı, müraciət etmədiyi yer qalmayıb. Tərtər rayonu icra başçısı Müstəqim Məmmədov isə hələ ki darıxma, yaxşı olacaq deməklə kifayətlənir. Problemim odur ki, mən Tərtər rayonu Qapalı kəndində mənim ata evim var. Mən 15-ci ildən müraciət eləmişəm Tərtər icra hakimiyyətinə 18-ci il, aprelin 3-5-i ermənilər işğalçılar tərəfindən hamansız döyüş getdi. O döyüş zamanı bizim ev böyük xəsarət aldı. Ramiz Sabanov mənim ərizəmə cavab verib, düzələcək, adəti yerə göndərmişik. Mən əliləm, 70 ildir mən əliləm. Bu zulmü çəkirəm mən. Bir dənə bizim evin darvasız dəyişirir. Heç nə verir olmuyor, heç nə, heç nə. Baxmalı deyil, evdə yaşamalı qeyri-mümkündür. Qeyri-mümkün, girmək olmur içəri. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.